Daxili İşlər Nazirliyi Baş Narkotiklərlə Mübarizə İdarəsinin sonuncu əməliyyatı zamanı 70 kilogram narkotik vasitə dövriyyədən çıxarılıb. Bölgələrdə keçirilən əməliyyatlar zamanı da narkotiklərin qanunsuz dövriyyəsini təşkil edənlər, narkotacirlərlə əlbir olaraq narkokuryerlik edənlər saxlanılıb. Narkotiklərin dövriyyəsi ilə məşğul olan mütəşəkkil dəstənin 5 üzvü, əvvəllər məhkum olunmuş Bəhlul İsmayılov, Royal Əliyev, Xəyal Aliyev, Samir Ağayev və Əli Məmmədli saxlanılıblar. Daxili İşlər Nazirliyi xəbər verir ki, onlardan 70 kilogram müxtəlif adlı narkotik vasitə, narkotiklərin onlayn satışında bilavasitə istifadə edilən bank kartları aşkarlanıb. Mütəşəkkil dəstənin üzvləri şəxsiyyətləri istintaqdan araşdırılan İran vətəndaşları ilə əli bir olaraq ölkəyə narkotiklərin gətirilməsini, ayrı-ayrı ünvan onlara çatdırılmasını və əldə olunan gəlirlə əsasən gəncləri narkokuryerliyə cəlb etməyi planlaşdırıblar. Faktlarla bağlı cinayətçilər başlanılıb saxlanılan şəxslər barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Daxili İşlər Nazirliyi Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin əməkdaşlarından keçirdikləri əməliyyatla 7 nəfər saxlanılıb. 3 nəfərdən Kalaşnikov avtomatı, darağlar və 103 patron aşkarlanıb. Narkotiklərin dövriyyəsinə qarşı həyata keçirilən əməliyyatlar zamanı isə əvvəllər məhkum olunmuş Diyanət Ağadadaşov, Tərlan Cəfərov, tanışı Aygün Hacıyeva və Məhəmməd Abuşov saxlanılıblar. Həmin şəxslərdən ümumilikdə 26 kilogram marixuana, heroin, psixotrop maddə metamfetamin eləcə də 51 çətənək yolu aşkarlanıb. Məhəmməd Abuşovun narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olmaqla yanaşı özünü dövlət orqanlarının vəzifəli şəxsi kimi təqdim edərək vətəndaşların maddi vəsaitlərini dələduzluq yolu ilə ələ keçirdiyi də müəyyən edilib. Saxlanılan şəxslər barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbirləri seçilib. Yevlaxta çətənə bitkisinin kultivasiyası ilə məşğul olan rayon sakini Rüstəm Abuşzadə saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə, onun evinin həyətyanı sayəsində baxış zamanı aqrotexniki qulluq edilərək yetişdirilmiş 26 çətənə bitkisi və 6 kilogram marixuana aşkar olunub. Keçirilən digər əməliyyatla isə heroinin dövriyyəsini təşkil edən Hafiz Məmmədov saxlanılıb. Hafiz Məmmədov ondan aşkarlanan heroini pul müqabilində Teymur adlı şəxsdən aldığını bildirib. Davam etdirilən tədbirlərdən Şirvan şəhər sakini Teymur Əkbərov da saxlanılıb. Ondan da külli miqdarda heroin aşkarlanıb. Salyanda narkotik vasitələrin dövriyyəsini və satışını təşkil edən əvvəllər də eyni əmələ görə məhkum olunmuş Məmməd Qasımov saxlanılıb. Onun üzərinə və yaşadığı ünvana keçirilən baxış zamanı 1 kilograma yaxın heroin aşkarlanıb. Araşdırmalar zamanı Məmməd Qasımovun narkotik vasitənin satış məqsədi ilə İranlı narkotacirdən aldığı müəyyən edilib. Daxili İşlər Nazirliyi sosial şəbəkələrdən istifadə edən zaman vətəndaşları diqqətli olmağa çağırır. Narkotacirlərin yalan vədlərinə inanmayın. Şəlalə Qaşirinova, ATV Xəbər.